tankın üstünde, Ermeni tankın üstünde Azerbaycan bayrağı dalgalanır. Salam uşaqlar. Salam. Düşman biz onun üstüne hücum edildiğimiz zaman düşman tankı böyle kaçtı. Ona bakmayarak biz düşmanı kaçmaya koymadı ve yerinde de mahvettik. Ve hareketlerimiz tankı da təhlil veririk özümüzde. Bu müsahibini Orxan Balayev Azərbaycan televiziyasına vətən müharibəsi zamanı verib. Düşmənin məhv etdiklərindən, qoyub qaçdıqları tankı qənimət kimi götürdüklərindən qürurla danışıb. Sonra da növbəti döyüşə girib. Orxan Balayev vətən müharibəsinin ilk günlərindən xüsusi təyinatlı qüvvələrin tərkibində Tərtər və Ağdərə istiqamətində düşmənə qarşı vuruşub. Həmlə qrupunda snayper olan qəhrəman döyüşçü Suqovuşanın işğaldan azad olunmasında da iştirak edib. Axırıncı dəfə oktyabrın 6-sında doğmaları ilə əlaqə saxlayıb. İki gün sonra isə ailəsinə itkin düşməsi barədə məlumat verilib. Amma sonradan şəhid olduğu bilinib. Qəhrəman döyüşçü doğma kəndində dəfn edilib. İşte oktyabrın 6-sı. Dedim Orxan, haradasız, zaten farkı yoktu. Az vətənimizi quruyuruq, torpaqlarımızı alıp sağ olsun qayıtacaq. Orxan doğrudan da qəhrəmandır. Mən öz oğlum olarak demirəm, bütün şəhidlərimizi fəxr edirəm ki, bizim belə oğullarımız var idi. Vətən müharibəsində şəhidlik zirvəsinə ucalan Orxan Balayev 1998-ci ildə Qubanın Alpan kəndində anadan olub. İki bacının tək qardaşıydı. Məktəb illərindən hərbiyə maraq göstərib. Həqiqi hərbi xidməti başa vurandan sonra gizirlik kursunu bitirib və ordu sıralarında qalıb. 11-ci sinifin son zənginə yaxın biz öz məzunlarımızla kiçik bir məclis qurduq. O məclisdə kamera qarşısında şagirdlərə ayrı-ayrılıqda sual verdim ki, hansı ixtisasa yerlənəcəksiniz. Orxan'a da mən sualı ünvanladım. Orxan demə, hərbiçi olacağını bəyan etdi. Həqiqətən Orxan hərbiçi oldu, arzusuna çatdı. Bugün isə ali məqam, şəhidlik zirvəsinə ucaldı. Həqiqətən Orxan balaca yaşlarından da çox vətənpərvər idi, igid idi, qorxmaz idi. Yollaşdıqda yollaş, qardaşlıqda qardaş idi. Həqiqətən də gözəl bir vətənpərvər oğlan idi. Allah'a rəhmət diləyirəm. Həqiqətən də böyük şücaət göstərərək vətən müharibəsində öz canı ilə vətənimizin torpaqlarımızın azad olunmasında öz müstəsna rolunu göstərib şəhidi zirvəsinə ucalmışdır. Dövlət başçısının sərəncamları ilə Gizir Orxan Balayev ölümündən sonra vətən uğrunda və Suqovuşanın azad olunmasına görə medalları ilə təltif edilib. Xatirəsinin əbədiləşdirilməsi üçün Alpan kəndində bulaq kompleksi də istifadəyə verilib. Digər şəhidlərin fotoşəkillərinin də yerləşdirildiyi bu xatirə kompleksi yeni nəslə vətənpərvərlik ruhunun aşılanması baxımından da əhəmiyyətlidir. Elnur Teymurov, Elçin Qurbanov, Günel Habirqızı, Cavid İsmail, Xəbərlər.